Hazırda insanları narahat edən məsələlərdən biri qızılca xəstəliyinin sürətlə yayılmasıdır. Bununla bağlı müəyyən olunmuş xəstəxanalarda profilaktik tədbirlər də görülür. Valideynlər belə yoluxucu xəstəliklər yayılan zaman öz övladlarının sağlamlığı üçün böyük narahatlıq keçirirlər. Həmçinin Azərbaycan Uşaqlar Birliyinin sədri Kəmalə Ağazadə də rəhbəri olduğu birlikdəki uşaqların bu xəstəliyə yoluxduğunu qeyd edir. O, uşaqların müalicə üçün xəstəxanalara yerləşdirildiyini də bildirir. Biz də bu dəfə körpə uşaqların yanında olduq. Sağlıq vəziyyətlərindən bağlı son durumları öyrəndik. Birlik rəhbəri Kəmalə Ağazadə mövcud narahatlıqlara görə çağırış etdi. Ətraflı video reportajı izləyək. Deyə bilərəm ki, Azərbaycanın bütün qadınlarına mən bunu şamil eləmək istəyirəm. Hər birimizdə bir fədakar ana obrazı var. Və fədakar analar nə edə bilirsə, mən onu eləyirəm. Ən əsası onların düzgün tərbiyələnməsi, sağlam böyüməsi üçün fədakar analar nə edirsə, nə edə bilirlərsə, mən onu edirəm və mən bunu tək etmirəm. Biz komanda olaraq bunu eləyirik və komandadan əlavə bizə dəstək verən yüzlərlə insanlar var ki, hər zaman bizim yanımızda olurlar. Ən azından bir duaçılarımız olurlar. Heç nə də etməsələr belə, amma yanımızdadırlar. Və bu günləri Azərbaycan Uşaqlar İctimai Birliyinin nəzdində uşaq sığınacağı, reintegrasiya mərkəzində yaşayan uşaqlar dövlətin uşaqlarıdır. Çünki uşaqlar təkcə valideynlərin deyil, həm də dövlətin. Sadəcə bunu valideynlərə izah edəndə deyir ki, nə? Necə yəni? Uşağı mən dünyaya gətirmişəm, başa düşmədim. Uşağı dünyaya gətirmək yetərlidirmi? Bəs bu uşağın problemlərinin həlli, bu uşağın düzgün cəmiyyət üçün, ölkə üçün, vətəndaş olaraq yetirilməsində sən nə edirsən? Demək ki, bu uşaq həm də dövlətdir. Ona görə dövlətə yararlı, gərəkli, cəmiyyət üçün layiqli vətəndaş formalaşdırmaq nə qədər çətin olsa, bir o qədər bir qürurludur. Bəlkə də elə ona görə bir hadisə baş verən kimi dərhal hay-huy salıram. Əslində o hay-huy deyil, o bir fədakar ananın bir haykırtısı deyərdim. Çünki mənim övladım da o vəziyyətə gələrsə və gəldiyi anlarda olur ki, mən eyni addımlarımı atmışam, eyni çağırışımı etmişəm. Sadəcə mənim elə bax sizin efir vasitəsilə mətbuat nümayəndələrinə bir sualım olacaq ki, əzizlərim, siz bu manşetə bu belə wow yazılarımızı çıxardanda bu sığınacaqla bağlı nə əldə etmək istədiniz? Başa düşürüm, hamınız dəstək oldunuz, bu çağırışlara qoşuldunuz, amma yazmağınız ki, sığınacaqda epidemiya 40 uşaq yoluqdur. Hə, bəli, 40 uşaq yoluqdur. 3 həftə boyunca. Çünki sığınacan 40 sakini var. O 40 sakin biri əgər yoluxubsa, bir gün belə kontakt olubsa, bilmədiyimiz halda, çünki ilk əlamətləri sadəcə halsızlıq, boğaz ağrısı, qızdırma, həkim çağırmışıq, həkim baxır, bildirir ki, ilk əlamətləri daha çox kəskin respiratora oxşuyur, indi virus var, grip viruslar var, bəlkə onlardan yoxdur. Və ilk uşaqlarımız məktəbdə bax o, yoluxub gəlib və etap-etap o 40 uşaqla baş-başa, ayaq-baş yatan, bir yerdə qucaqlaşan, yemək masası arxasında bir yerdə oturan etap-etap ötürüldü. Bu deməkdir ki, hamısı 40-ı da birdən yoluxdu. Bunu deyib, niyə ajotaj yaratdınız ki? Əslində, bu uşaqlar, həmin uşaqlarda, o iki qızda müəyyən olunan kimi biz dərhal bu barədə məlumat verdik. Sanitar epidemioloji mərkəzinə də, eyni zamanda birinci növbədə poliklinikaya məlumat verdik və bu uşaqlar gündəlik nəzarətdə olublar. 20 sayılı poliklinikanın pediatrı və tibb bacısı tərəfindən nəzarətdə olub. Onu da deyim ki, oran mən baş həkiminə dərin təşəkkürümü bildirirəm ki,
bu kadar yani ele geri gelen de o diyeyim ki bu günler ele poliklinikalara bu kızılcağına bağlı ne kadar müraciətler de var. O işin o basabas vəziyyətində, o çətin iş grafikinde o həkim ve tibb bacısı vaxt eləyir bizə de gəlir. Sadece kəskin vəziyyətə gələn, məsələn, həkim çağırırıq, baxır, deyir ki, bax, bu günləri hələ ki bunun səpkiləri yoxdur. Və mən qorxuram, ehtiyat elə, fədakar anayam axı. Qorxuram ki, qızdırması qalxar, birdən bir hadisə olur. Çünki biz uşaqların heç birinin tibbi tarixçələrini bilmirik. O bura gəlib düşəndə nə yediyini, elə uşaq olub ki, 4 aylıq, 5 aylıq bizə təhvil verinir. Biz bilməmişik ki, biz buna süt əvəzləyici hansını verək və biz artıq pediatra müraciət eləmişik ki, qurban olun, bax, bilmirik bu uşaqda nədir. Biz buna nə verək? Məsələn, o deyib ki, bax, bunu verin, bunun yan fəsadları olmaya bilər, bu tipikdə yiyə bilər, bunun patologiyası olan uşaqda yiyə bilər və ondan istifadə eləmişik. Yaxşı, gecənin bir aləmi bu uşağın qızdırması qalxarsa, mən də ehtiyat edirəm, bax ki, biz nə edərik? Çünki bizim tipik personalımız yox. O zaman təcili yardıma müraciət edir. Təcili yardım gələndə ki, yox, gəlin bunu artıq yerləşdirək. Bunda artıq vəziyyət ağırlaşmaya doğru gedir. Biz o uşaqları yerləşdirmişik xəstəxanaya. Bir uşaq, ardıcı iki uşaq, üç uşaq, dörd uşaq və mən xəstəxanaya getdikcə fədakar ana kimi digərlərində maraqlanıram ki, nə oldu? Yaxşı, bizdə bir müəssisəyik. Müəssisənin içində o buna yoluxdu, bu ona yoluxdu, hissə-hissə getdi. Siz uşaqlarınızı peyvənd eləmişsiniz mi? Çünki mən bilmirəm axı bizim uşaqlarımızın peyvəndi var ya yox. Məlum olur ki, demək yoxdur ki, bunlar yoluxublar qızılcaya. Valideynlər mənə deyirlər ki, xeyr, biz peyvənd eləməmişik. Və mən girirəm reanimasiya. Reanimasiyada artıq özünü bilməyən uşaqları görəndən sonra mən neynəməliydim? Mən axı fədakar anaya. Və ilk olaraq mən çağırış etdim. Ki, mən xəstəxanaya getdim. Baxal, hazırda bizim yoluxan uşaqlarımız var. Xəstəxanadakı vəziyyəti gördüm. Uşaqların peyvənd olunmama səbəbindən ona görə yoluxmanı biz daha kəskin görürük. Və peyvənd olunmayan uşaqların yoluxması daha ağır nəticələri olur, fəsadları olur. Və bu arada elə bax, bizim mətbuatdan 3 yaşında, 1 yaşında, 10 yaşında uşaqların mesajları getdi ki, öldü bu uşaqlar, vəfat etdi. Müxtəlif regionlardan. Mən xəstəxanada elə araşdırma aparada gördüm ki, bir çoxu Bakıdan deyil, regionlardandır. Və dedikcə ancaq bir söz dedilər ki, peyvənddən qorxuruq deyil, peyvənd keyfiyyətsizdir. Derim, oxumusan onu. Hardan bilirsən o keyfiyyət? Bunu ölkəyə peyvəndlərin pasportu var. Mən onu biraz loru dilində deyəcəm. Bu pasport Dünya Səhiyyə Təşkilatı tərəfindən təsdiq olunduqdan sonra bu pasport verilir ki, bütün dünyada bu peyvəndlər yayılsın. Nəticə? Biri çıxır deyir ki, filan ölkənin, filan ölkənin dostluğu var, onun peyvəndi bizə lazım deyil. Mən öldürsələr də mən onu vurdurmayacağım. Getdi mi reklam? Getdi mi başlıqlar? Bax, mən gəlib çıxıram həmin o başlıqlara ki, biz bu günləri cəmiyyətə düzgün mesajlarımızı ötürməyə vəzinə başlıqlarla gündəmə gəlirik. Və 40, biri yazır 42. TV deyir ki, kütləvi. O birisi deyir, indi gəl bunların hamısına get ki, ay başınıza dönüm. Bu kütləvi deyildi. Bu, 3 həftə boyuca xəstələnmiş uşaqlardır. Çünki bura müəssisədir. Biri götürüb deyir ki, sən vaxtında dezinfeksiya eləsəydin, nə qədər gərək marazımlı olarsan ki, sən vaxtında dezinfeksiya eləsəydin, sığınacaqda demək çirklilikdir. Ona görə sən qızılca yoluxmusan. Amma bu tirajdanır axı. Başlayırlar tirajlama. Bilən də bilməyən də qaçır xlorun üstünə. Keç, dayan, mən də xlorlayacam, qızılca keçəcək. Keçməyəcək. Peyvənd olunmayana qədər, karantin olunmayana qədər keçməyəcək. Özünüzü aldatmayın. Hal-hazırda sığınacaqdan 40 uşaqdan gördünüz burada nə qədər uşaq vardır.
İndi 15 nəfərimiz xəstəxanadadır. 15 nəfərində inşallah sabah biri çıxacaq, biri gün 11-si çıxacaq. Çünki artıq o səpmə, bütün üzə qızartının vurması, o köpürmüş səpkilər çıxmalıdır üzə. Onun sonra bir sönmə dövrü var. O sönmə dövründən sonra inşallah ki, yəqin 1-2 günə bir 4-5 uşağımız artıq geri dönür. Orada saxlamağın nə adı var ki? Artıq qızdırma düşü. Sadəcə onun bir karantin dövrü var. O karantin dövrünü burada atlatacaq. O vaxta qədər də məktəb olmayacaq. Gitməyəcək. Və biz bura nə valideynli uşaq qəbul edirik, nə valideynsiz uşaq qəbul edirik, nə qonaq qismində kimsə qəbul edirik. Ki bu xəstəlik daha da artmasın. O gizlədənlər var. Gizlədib axşam qızdırması olub gündüz məktəbə göndərirsiniz. Yayan sizsiz. Dezinfeksiya yox. Bax, yayan sizdərsiniz. Siz yayırsınız. Əziyyətini bizlər çəkdik. Fədakar analar çəkir. Bu günləri deyərdim ki, bu epidemiya təkcə epidemiya ilə bağlı deyil, bu virusla bağlı deyil. Ümumiyyətlə, bu illər ərzində, son 3 il ərzində, ümumiyyətlə, təbib, icbari tibbi sığorta, elə eyni zamanda Səhiyyə Nazirliyinin yanında fəaliyyət göstərən tibb müəssisələri tərəfindən biz daima qayğı diqqət görmüşük. Dərhal, yəni anında. Hətta yer belə olmayanda, məsələn, xəstəxanada yer yox idi. Bir uşağımızı başqa xəstəxanaya qoymuşdular. Mən bunu bircə kəlmə, Ailə Qadın Uşaq Problemləri Dövlət Komitəsinin sədrinin yanında dedim. Dərhal onlar xahiş elədilər, dərhal uşaq köçürüldü. Bax, indiki bizim uşaqların yanı ki, onların hamısını bir yerdə bizim əməkdaşlar da olsun, yanlarında o uşaqları daha rahat baxsın. Çünki sonra söz-söhbət çıxır ki, uşağı gətirib atla, əzizlərim, əvvəla infeksiyon şöbəyə uşaqların yanına buraxmırlar. Amma biz xahiş eləmişik, bütün o gigiyena qaydalarına rəyat edərək bizim əməkdaşlarımız o uşaqların yanında yatır. Əslində, bu günlər mən çox istərdim ki, bu qurumlar daha çox infeksiyon şöbələrdə dayə, uşaqların baxıcısı yanında olan, yedizdirən, səliqəsinə baxan, bir heyəti formalaşdırmağı düşünsünlər. Çünki bu çox önəmlidir. Hər uşaq evdən getmir. Məhsələrdən gedən uşaqlar var. Məhsələrdən gedən uşaqların da o bacarıq, uşaqların yanında gedəcək işçilərin də o bacarıqları olmaya bilər ki, uşağa qulluq eləsin. Çünki ştat məsələsi var. Bəlkə elə təbii, icbari tibbi sığorta, elə Səhiyyə Nazirliyi, bəlkə bu barədə bir təkliflər hazırlasınlar, bir dayə mütəxəssisləri formalaşdırsınlar, onlarla kontraktlar bağlansın. Məsələn, həmişə uşaq evi ya internat məktəbi və ya xüsusi qayğıya ehtiyacı olan uşaqlar oraya yerləşmir ki, amma onlar üçün bir bu personalın da formalaşdırmağa pis olmaz mı? Bəlkə elə o personal olaraq bu mütəxəssislər də orada formalaşsın. Çünki, baxın, çəkirlər, video paylaşırlar, uşağa baxmadılar, uşaq evindən gəlib uşaqlar, uşağa baxmadılar, görün necə qansızdırlar, heç kim qansız deyil. Bu günləri, görürsünüz necə sakitçilik aşağıda cəmi bircə işçini qoya bilmişik, çünki yoxdur da kadr, ştat yoxdur. Necə biz bunları maliyyələşdirməliyik? Biz neçə ildir Beynəlxalq Miqrasiya Təşkilatı tərəfindən 10 nəfərimiz kontrakt əsasında işləyir və artıq dekabrın 31-i bitir. Bu il Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin tenderi elan olundu və biz ilk olaraq belə bir layihə elan olundu, sosial sifariş elan olundu, sosial sığınacaqların inkişafına dəstək. Deyərdim ki, bir probasiya xarakterli bir layihə idi və biz ora müraciət etdik. 9 işçimiz oradan əmək haqqı almaqla bir xeyli bu bizə bir dəstək oldu. Və biz təkliflərimizi də vermişik ki, bu günləri 45-50 uşağa xidmət göstərən bir heyət üçün ən azı bir
texniki heyətlə bir yerdə, koordinasiya edəcəklərlə bir yerdə, pedaqoqu, tərbiyəçisi, dayəsi, sosial işçisi, psixoloqu, hüquqşünası olmaqla bir 18 nəfərlik personala ehtiyacımız var. Mən iki gün öncə Cənab Nazir Sahir Babayevin çıxışını oxudum və o da bildirib ki, 3 təşkilata dəstək verilib. Artıq bu ildə yekunlaşır. Bu ilin yekunundan sonra növbəti il üçün müəyyən etməliyik, hansı istiqamətdə layihələri formalaşdırıq. Əslində, artıq strategiyanı müəyyən eləmişik. Daha da çox fikrimiz var ki, yenə də sığınacağın kadr potensialının artırılması, uşaqların peşə təhsilinə cəlb edilməsi, uşaqların peşə bacarığının inkişafı məqsədi ilə daha çox mütəxəssisləri cəlb edək. Düşünürəm ki, bununla bağlı da biz yanvar ayından artıq Əmək Əhalinin Sosial Müdafiə Nazirliyinə müraciət eləyəcəyik və Elm Təhsil Nazirliyinə, Ailə Qadın Uşaq Problemləri Dövlət Komitəsinə müraciətlərimiz olacaq ki, bu istiqamətdə birgə əməkdaşlıq əsasında fəaliyyətlərimizi formalaşdırıq. Bugün artıq çox böyük ümidlə 2024-cü ilə gedirik. Çünki bizim ümidimiz bu il yarandı. Bu ilin may ayında artıq Heydər Əliyev Fondu tərəfindən Vice-Prezident Leylixan Əliyevanın sığınacağa gəlişindən sonra fond tərəfindən qərara gəlindi ki, bir sığınacaq tikilsin, 60 nəfər tutumlu və hal-hazırda tikinti gedir. Qeyri-hükumət təşkilatları, vətəndaş cəmiyyəti və əsasən də deyərdim ki, istər araşdırmaçı, istər sosial xidmət sektoru, istər təhsil sahəsi, onların hər birinə dövlət qurumları, aidiyyatı qurumları tərəfindən dəstəklər göstərildikcə daha çox nailiyyətləri görürük. Hər şeyin bir əlbəttə ki, zamanı var. Bəzən biz tələsirik, deyirik ki, niyə bugün olmadı? Amma bu günləri artıq çox böyük bir ümidlə 2024-cü ilə gedirik. Və ən çox da mən hər şeyin daha da yaxşı olacağını, daha da çox fədakarlıq edəcəyimlə bağlı bir planlar qururam. Biz nə qədər də desək ki, bu nə vaxt bunun kökü kəsiləcək, nə vaxt zorakılığın kökü kəsiləcək, nə vaxt uşaqların müdafiəsi tam, full şəkildə olacaq, bunu deyə bilməyəcək. Çünki bu təkcə Azərbaycan problemi deyil ki. Dünyada qanun var, beynəlxalq qanunlar var, imza attığımız qanunlar var, qanunların icra mexanizmləri var. Amma ənənələr də var, dəyərlər də var, qanuna tabi olmayanlar da var, qanunu bilməyənlər də var və nəticədə zorakılıq qurbanları var. Ona görə desək ki, əlbəttə mənim ən böyük arzum odur ki, bir gün mən həqiqətən bu qapını açım, girim, görüm ki, burada artıq uşaq zorakılıq qurbanı yoxdur. O zaman istiqaməti başqa fəaliyyətə yönəldir. Yenə də uşaqların rifahı üçün bunu eləyə bilərik. Bəli, amma maalesef. Bu var.